ne kadar orada plakatlar var. Burada boş boş plakatlar, reklam plakatları koyulubdur. Heç olmasa onların birinə, mərkəzi küçələrin birinə, girişinə, çıxışına rəhmətli generalımızın bir şəklini vurardı. Tovuz döyüşləri zamanı şəhid olmuş general leytinant Polad Həşimovun adının əbədiləşdirilməsi üçün ölkə başçısı İlham Əliyev göstəriş verib. Lakin Sumqayıt şəhərinin mərkəzi küçələrində generalımızın foto və plakatlarına tək tük rast gəlinir. Şəhərin əsas küçə və prospektində ilerleyen vətəndaş bildirir ki, əsas üstünlük reklamlara verilib. Belə bir şeylə rastlaşdım, istədim sizlərlə paylaşam. Deməli, mən işdən bağlı Sumqayıt şəhərinə gəldim və istədim ki, bu Sumqayıtın prospektini, mərkəzi küçələrini gəzəm. Prezidentimiz də demiş ki, Sumqayıt şəhər icra hakimiyyətinin başçısına tapşırılıbdır. Allah rəhmət eləsin cənab generalımıza, Polad Həşimovumuza, komandirimizə. Nur üçündə yatsın, onun adı əbədləşdirilsin. Çox təəssüflər olsun ki, hal-hazırda mən Sumqayıt şəhərinin əsas prospekti ilə irəliləyirəm maşınla. Heç bir yerdə, heç bir küçədə, mərkəzi küçələrin birində cənab generalımızın bir dənə şəkli, bir dənə əbədləşməsini söhbət gedə bilməz. Çox təəssüflər olsun. Mən bir hərbiçi kimi, bir vətənpərvar Azərbaycan övladı kimi çox təəssüf üstü keçirirəm. Ən azından burada nə qədər orada plakatlar var. Burada boş-boş plakatlar, reklam plakatları qoyulubdur. Heç olmasa onların birinə, mərkəzi küçələrin birinə, girişinə, çıxışına rəhmətli generalımızın bir şəklini vurardı. Ən azından bir dənə burada gördüm, yox, bir dənəsini gördüm burada. Allah rəhmət eləsin, qəni-qəni. Burada Polad Həşimovun belə bir şey gördüm indi. Amma çox təəssüflər olsun ki, bu azlıq təşkil edir, bir dənə, iki dənə təşkil edə bilər. Bu boyda Sumqayıt şəhərində, tembol üçün Sumqayıtda anadan olubdur, Sumqayıtda yaşayıbdır. Yəni bu Bakıda ən azı çoxluq təşkil edir, bütün restoranlar, bütün marketlər, şadlı sarayları hamısı generalımızın şəklini vurub, əbədləşdirib. Hətta mən öz maşımın arxasına da belə vurmuşam şəklini. Yəni ən azından bir vətənpərvərlik hissi kimi istəyərdim ki, çox xahiş edirəm ki, Sumqayıt şəhər icra hakimiyyəti bu məsələlərdə diqqətli olsun. Zaten cənab prezidentimiz tapşırmışdı ki, adı əbədləşdirilsin. Amma heç bir şeydən söhbət gedə bilməz. Baxın, bax qardaşlar, çəkirəm. Çox təəssüf, çox təəssüf. Belə olmamalı idi. Bizim generalımız rəhmətə gedib şəhid olubdu. Allah ona qəni-qəni rəhmət eləsin. Buyurun, bax Güvən Rentakar, buyurun. Ən azından bura bir dənəsini qoymaq olardı. Bir dənə şəklini qoymaq olardı. Deyə bu birisi plakatın yerinə bir dənə şəklini qoymaq olardı. Çox təəssüflər olsun ki, yoxdur. Ey, ey. Allah rəhmət eləsin şəhidimizə.